Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Həkimlər mənə səhhətim haqqında heç nə demirlər, amma görürəm ki, vəziyyətim pisdir, ölümcül haldayım. Bu sözləri kult.az açıqlamasında xalq artisti Yalçın Rızazadə deyib. O, son günlər səhhətində yaranan problemlər barədə danışıb. Hazırda Mərkəzi Dənizçilər Xəstəxanasındayım. Son bir neçə gündə nə qədər xəstəxana gəzmişəm. Vəziyyətim çox gərgindir. Neçə gündür ölümcül vəziyyətdə xəstəxanada yatıram. Vəziyyətim gərginləşir. Öt kisəmdə problemlər var. Mədəmdə yaralar əmələ gəlib. Müalicəm davam edir. 4 saatdır ki, uzanmışam, yeriyə bilmirəm. Demək olar ki, o yalçından əsər əlamət qalmayıb. Xalq artisti özünə qarşı olan layiqəyət münasibətdən giləylənib. Məni məhv edən bu xəstəlik yox, şəxsimə qarşı olan diqqətsizlikdir. Mən bütün həyatımı Azərbaycan xalqına, musiqisinə, mədəniyyətinə xərcləmişəm. Hesab edirəm ki, buna qarşılıq da olmalıdır. Hazırda mən özümü kimsəsiz, heç kimə lazımsız sənətkar hesab edirəm. Çünki bir neçə gündür oradan ora gedirəm. Cəmi bir neçə dostum gəlir. Mən diqqətli olan sənətkar idim. Belə kimsəsizlik, biganəlik görməmişdim. Allah mənə ömür versə, yaşasam, bundan sonra da şərəfli yaşamağa çalışacağam. Mən indi heç kimə lazım deyiləm. Qeyd edək ki, bundan əvvəl Trend Yalçın Rızazadənin səhhətinin pisləşdiyini yazmışdı. Azərbaycanda icbari tibbi sığortanın tətbiqi ilə tibb işçilərinin gəlirləri əmək bazarının tələblərinə uyğun tənzimlənəcək. Bunu İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev Azərbaycanda İcbari Tibbi Sığorta Sisteminin tətbiqinə dəstək Twinning layihəsinin bağlanış mərasimində bildirib. Zaur Əliyevin sözlərinə görə bununla bağlı normativ hüquqi aktlar hazırlanıb və razılaşdırılması üçün müvafiq qurumlara göndərilib. Agentlik rəsmisi deyib ki, həkimlərin əmək haqları iki hissədən ibarət olacaq. Biz bununla bağlı pilot layihə tətbiq etmişdik. Yeni əmək haqqı pilot layihədəkindən fərqli olacaq. Birinci hissədə həkimin aldığı maaş artacaq və bu sabit olacaq. Digər hissədə isə həkimin göstərdiyi xidmətə görə onun əmək haqqına əlavələr olacaq deyə Zaur Əliyev bildirib. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz sabiq nazir Ziya Məmmədovun ibadətə başlaması ilə bağlı verdiyi açıqlamanı şərh edib. O, ex-nazirin ibadətini Bakı Nəqliyyat Agentliyinin strukturu ilə qarşılaşdırıb. O bildirib ki, Ziya Məmmədovun ibadətləri ilə bağlı yazıları oxuyanda nədənsə hər dəfə nəqliyyatın intellektual idarə etmə sistemini xatırlayır. Bu, Azərbaycanın ən böyük IT layihələrindən, həm də Azərbaycanın IT tarixində ən bahalı və ən uğursuz layihələrindən biri olub. Əgər nəqliyyatın intellektual idarə etmə mərkəzi uğurlu olsaydı, indi hər gün yollarda baş verən dəhşətli qəzalar minimuma inə bilərdi. Nəqliyyatın intellektual idarə etmə mərkəzinin bütün ölkə boyu reallaşdırılması nəzərdə tutulmuşdu. Lakin Ziya Məmmədov rəhbərliyi altında Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi 100 milyonlarla vəsait ayrılmasına baxmayaraq iflas oldu. Ümumiyyətlə, maraqlıdır görəsən, Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi MMC bir qurum olaraq indi haradadır. Mən özüm də bilmirəm haradadır. Bakı Nəqliyyat Agentliyinin strukturuna nəzər salın görək, orada Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi MMC varmı? Yoxdur. Halbuki qanunvericiliklə Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi bir struktur vahidi olaraq, bir MMC olaraq Bakı Nəqliyyat Agentliyinin tərkibində olmalı idi, amma yoxdur. İndi ibadətlə məşğul olan cənab ex-nazirdən və Bakı Nəqliyyat Agentliyi rəhbərliyindən soruşmaq istəyirdik ki, haradadır Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzi MMC? Nə üçün görünmür strukturda? Nə üçün 100 milyonluq qurum yoxa çıxıb? Cavab çox sadədir. Çünki Bakı Nəqliyyat Agentliyi Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinin bir qurum olaraq MMC olaraq təhvil almayıb. Sadəcə, indiyədək də təhvil təslim olmayıb. Prezidentin bununla bağlı fərmanı indiyədək də icra edilməyib. Çox güman ki, Bakı Nəqliyyat Agentliyi rəhbərliyi təhvil almağa bir şey tapa bilməyib. Çox güman ki, 100 milyonluq heç nəyi balansını almaq istəməyiblər. Əks halda bu, Bakı Nəqliyyat Agentliyinin strukturunda öz əksini tapmalıydı. Amma bütün bunlara baxmayaraq, Bakı Nəqliyyat Agentliyi rəhbərliyi Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinin ayrı-ayrı komponentlərindən istifadəyə cəhdlər edir. Bura yenidən böyük vəsaitlər ayrılır. Lakin hələlik yetərli nəticələr yoxdur. Çünki heç nəyin üzərində normal infrastruktur bərpa etmək çox çətin olardı. Kimdir günahkar? Adətən ibadət edərkən günahların da bağışlanması arzu olunur.
Görəsən, hörmətli Ziya müəllim ibadət edəndə nəqliyyatın intellektual idarəetmə mərkəzini yada salırmı, deyə Gündüz Osman bildirib. Salam, hörmətli izləyicilər. Yəqin hamımıza maraqlıdır və həmişə beynimizə belə bir sual gəlir ki, hər dəfə yağışdan sonra niyə yeni tikilən körpülər, yeni tikən yollar, maşınlar suyun altında qalır? Bunun cavabı çox sadədir. Çünki Nəqliyyat Nazirliyi və şəxsən Ziya Məmmədov yollara, körpülərə ayrılan pulları büdcədən oğurluyor və özünə gördüyünüz kimi gözəl saraylar, gözəl villalar tikir, ağaclar əkir, hər asfaltına bax. Bax bura Ziya Məmmədovun yaşadığı mənzildir. Çox uzun istirən mənzil dediyimə görə hasarın hündürlüyünə fikir verin. Yəni, bura xərclənən pulları Ziya Məmmədov körpülərə, normal yollara xərcləsəydi, bugün Bakı şəhəri düşünürəm ki, suyun altında qalmazdı. Bax, bura isə həmin villanın girişidir. Ziya Məmmədov gördüyünüz kimi bura bir qarolçu da qoyub. Sanki gecə vaxtı bunu gəlib kimsə yiyəcək. Asfaltın gözəlliyinə baxın. Hər şeydən yaxına yaxın. Belə asfalt heç belə deyək ki, mən ömür boyu Azərbaycanda yaşayıram, belə asfalt hələ görməmişəm. Belə ağaclar ümumiyyətcə görməmişəm. Yəni həmin məmurlar büdcədən almış pulları düzgün istifadə eləsəydilər, özlərinə baxdığı saraylar, villalar tikməzdilər. Və buradan bütün məmurlara səslənirəm. Bax, belə evlər, saraylar tikməkdənsə xalqın qeydinə qalır. Bax, gördüyünüz kimi bizim ölkəni idarə edən məmurlar o Rövnək Abdullayevdir, Ziya Məmmədovdur və s. Bax, bu onların qaldığı küçədir. İlk dəfə görürsünüz, şəraitlərini görürsünüz. Özlərinə burada cənnət yaradıblar. Bu cənnətdə hamısı xalqın pullarını özlərinə təşkil ediblər və biz bütün məmurların mülklərini yaşadığı şəraitə çəkib sizlərə təqdim edəcəyik. Bax, bu cür gözəl villalarda, saraylarda bizim məmurlarımız qalır. Deputatlarımız, nazirlərimiz. Və sual yaranır ki, həmin məmurlar aldığı 1200-1500 manatla belə bir sarayı, belə bir villanı necə tikmək olar? Yəni, bunun sirri nədir? Hansı pulla bunu tikirsiniz? Və bütün məmurlara bu sualı ünvalayanda hamısı bir ağızla deyirlər ki, bəs kişinin villası olardı. Mən başa düşmürəm, bu ölkədə sizdən başqa kişi yoxdur. Biz kişi deyilik, xalqın kişisi kişi deyil. Bu hamısı yalandır. Yəni, bu cür villalar, saraylar kişiliklə heç bir əlaqəsi yoxdur. Bu hamısı oğurlanmış, büdcədən oğurlanmış xalqın pulları ilə tikilən mülklərimizdir. SOKAR-ın prezidenti Rövnək Abdullayev çıxıb deyir ki, qazı israf eləməyin, bəs evdəki pəncərələri bağlayın, isti olacaq. Yəni, bu bir məmurun dediyi kəlməsidir. Obrisi deputat isə deyir ki, bəs müəllimlər dolana bilmirlərsə, işdən sonra geçsinlər, fəhləli eləsinlər, geçsinlər, soğan əksinlər və s. Onda belə çıxır ki, deputatlar Milli Məclisdən sonra, işdən sonra gedib fəhləli eləyirlər, soğan əkirlər. Bəlkə biz bunu bilmirik, bəlkə bizim belə zəhmətkeş deputatlarımız var. Olur ki, bütün sizin yalanlarınızı üstünə asıb göstərəcəyik. Çünki televiziyalar bunu göstərmir, ona görə biz məcburuq bunları göstərək. Son xəbər.az bildirir ki, gündəmi zəbt etməyi bacaran müğənni Damla redaktor.az-a ekskluziv açıqlamalar verib. Sənətçi, geyimlərinə görə onu tənqid edənlərə cavab verib. Heç bir stilistlə çalışmıram, çünki aramızda fikir ayrılığı yaranır, deyə Damla bildirib. Sabah ölkə ərazisində gözlənilən hava şəraiti ilə bağlı məlumat açıqlanıb. Publika.az-a Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli İdrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında iyulun 12-sində hava yağmursuz olacaq.
Cənub küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 21-25, gündüz 30-35, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan aşağı 752 mm civə sütunundan 749 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Abşeron çimərliklərində cənub küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Ara bir güclənəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 23-24, cənub çimərliklərində 24-25 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında iyulun 12-sində hava əsasən yağmursuz keçəcək. Lakin gün ərzində bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi gündüz bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 32-37, dağlarda gecə 12-17, gündüz 20-25 dərəcə isti təşkil edəcək.